4 ildir bizim bu yolları qazırlar, turbalar, köhnə turbalar, sovet dövrü bastıdan turbaları çıxarıb aparırlar. Adına qoyurlar ki, Azad Su Nazirliyindən pulla almışıq. Kanalımıza Səbirabad rayon Kovla kənd sakini Mirneymət Ağayev müraciət edərək bildirir ki, onların yaşadıkları kənddə 4 ildir bəzi şəxslər yolları qazaraq sovetlər dövründən qalan iri boru xətlərini aparırlar. O buna etiraz etdikdə isə Azərsudan pulla aldıqlarını deyiblər. Vətəndaş əlavə edir ki, kənd icra nümayəndəsi və bələdiyyənin gözü qarşısında boru xətlər çıxarılıb aparıldıqdan sonra yol bərbad hala qalıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələnin araşdırılmasını və bir tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bu gördüyünüz yol, gördüyünüz yol. Burada yeraltı turba gedir, çuğun turba. Gəldirək, hər il bizə, 4 ildir bizə bu iş gedir. 4 ildir bizim bu yolları qazırlar, turbalar, köhnə turbalar, sovet dövrü bastıdan turbaları çıxarıb aparırlar. Adına qoyurlar ki, Azad Su Nazirliyindən pulla almışıq. Azad Su Nazirliyindən pulla almışıq. Ey Aziz Prezident, mən sizə xahişim budur ki, bu Azad Su Nazirliyi bunu satmağa ixtiyarı varmı, yoxmu? Bu bir, həm Azad Su bunu satırsa, həmin bu yollar nəyə görə ki, yolun asfaltla gedən su xətti kəndisinə girmir. Hansı 100 metrdən bir bulaq qoyulmalıdır, nə qoyulmalıdır, olaq orada şey. Hələ mədib də çağırmışdılar, mən orada dedim ki, o qaz satılmadansa cəmat türbanın içinə keçirsin, kaçır türbanı 100 metrdən bir çıxarda bilər. İndi bu qazdılar, bu yolu qazdılar, çıxartdılar, apardılar, neynədilər, satdılar, neynədilər, nə qazdılar, bilmirəm. Bələdiyyə də buradaydı, kəndi icra nümayəndəsi, bələdiyyə sədri Mülmüksüm Heydarov, bir də kənd işçi soveti Abdül Muhammedin bilmirəm. Baba burada iştirak edirdi onlar. O yol oradan düz 2 kilometre yeri qazdılar, çıxartdılar, yalandan qırağı tökdülər. Buradan buradan belə qaldı. Buradan gedən məktəblilərdir. Buradan gedir. Hələ yağış azmaz yağır. İndi bu çox yağış yağanda burada heç nə hərəkət eləmək olmur. Sizdən artıq dərəcə xahiş edirəm. Bunu nəzərə alaraq bizim bu Səbirabad rayon Kovlar kənd sakinlərinin biri də mənə tələb edirəm ki, gəlsin burada nümayəndə araşdırsın, görək bunlar qeyri-qanunsuzluq yoxsa qanunlu iş görüblər. Səbirabad icra hakimiyyəti də bilir, polis də bilir, bunu prokuror da bilir. Mən sizdən artıq xahiş edirəm. Bizdə bu işə baxılamayır. Hamısı olub 51. Hamısı olub 51. Baba bu yol mən bu qazılıb, çıxartdılar, apardılar, yolda qaldı bu forum. Yalanına gətdilər, bu qırabırdılar, tökdülər, çıxdılar, getdilər. Məsələyə aydınlıq gətirmək üçün Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayil ilə əlaqə saxladıq. O bildirdi ki, həmin boru xətlər əvvəllər Azərsu Açıq Səhmdar Cəmiyyətinin balansında olub və hazırda isə istismardan və balansdan çıxarılıb deyə Anar Cəbrayil qeyd edib.